oldu? Bir sinir bu cürə maşın olsun, mən bunu sürə bilməyim, bunun sporusuna hara qoyublar? Vay xanım, neyinirsiniz? Başa düşmədi, maşın sizindir. Olmaz axı belə xanım. Bayaqdan bu maşının skorusunu axtarıram. Vallah tapa bilmirəm. Tapa bilsəydim, bəlkə indi bu maşın burada qalmazdı. Xanım, xanım olduğunuza görə sizə bir söz demirəm. Yəni, xanım olduğunuza görə, yəni, ağır söz. Onda gəlin bir yerdə sürək. Sürək? Olarsız. Bax, hər bir yeri gəzdim, axtardım. Bəs bunun umut qarıbqası hanı? Bir dəqiqə sizə başı salaram. Göstərin, görək. Skor satın, əldər bunun skorusu. Aha, bayaqdan mən axtardığım skorus buradaymış. Skor atmaq üçün əldədir. Atdınız deyə, görsünüz. İndi yola davam edə bilərsiniz. BMW-nin gözəlliyi ondadır ki, BMW sürən adam ikinci dəfə istəyir ki, BMW sürsün. O qədər yaxşı funksiyaları var ki, saymayın. Özüm haqqımda deyərdim. Zəhmət olmasa. Özüm Rusald Mirzeyev, Rusald Usta. BMW həvəskarı deyək sizə? Yox, ustasıyam. Həm ustasıyam, həm həvəskarıyam. Çox gözəl, həm çox ustasız deyirsiniz. Bəli, həm də BMW həyatımın bir hissəsidir. Ay, maşallah. Özüm ustayam. BMW pilotusuz. Bəli, həm ustası, həm pilotu. Mən ilk dəfədir, bax, bu BMW-nin Simorka modelini sürürəm. İlk təəssüratlarım da o oldu ki, çox gözəl, çox rahat maşındır. Bax, usta, mənim üçün maraqlı olan bir şey var ki, niyə görə məhz Simorka? X5 yox, Pitorka yox, Troika yox, məhz Simorkanı seçdiniz. Çox qəşən sual verdiniz, usta olaraq. Mənim seçimim Simorka-dır. Niyə görədir? Simorka BMW-də ən yaxşı, ən ideal maşın gedir. Simorka-da çox funksiyaların çox olduğuna görə. Sonra hansı bütün funksiyalar mövcuddur bu Simorka-da? Burada funksiyalar deyək ki, çox. Məsələn, rulun aşağı, yuxarı. Yəni, avtomatikdir onlar. Bəli, avtomatikdir, elektronludur. Sonra skorsin əldə olmağı. Sonra funksiyalar, sonra monitorun bir düymə ilə idarə olunması, sidenkaların elektronun ortadan qırılmasıdır. Sonra masajı da var hətta. Demək olar ki, elektronika başdan ayaq. Bəs bunlar nədir belə? Bu barda çoxu açmaq üçündür. Çox maraqlı quraşdırılıb həqiqətən. Bir də bağlayaq. Bəli. Bir də ikinci maraqlı, bəli. İkinci maraqlı isə CD changer-in diskin burada olmasıdır. Bəh, bəh. Bu da bir aləmdir həqiqətən. Hansı diskləri istəyirsiniz? Qoyursunuz bura. Da bilənsə, bu qaydada qoydunuz, sonra belə bu qaydada yerləşdirdiniz, sonra bir düymə ilə monitoru idarə edirsiniz, orada çıxacaq hansı mahnıları istəyirsiniz. Baxın, indi gələcək. Bu muşka deyək, bunu joystick deyək, nə deyək bu? Bu coşk deyək, joystick deyək. Bax, gəldi, diski keçirdik, gəldi. Məsələn, birinci diskdə, keçdi birinci diskə. Qoyubdan yoxlayır. Musiqi duyumunuzda yoxlayaq, görək hansı musiqiləri sevirsiniz? Estrada janrında, yoxsa necə? Milli musiqilərimizi sevirsiniz? Ən çox önəm verirəm, milli musiqilərimizə önəm verirəm. Bax, misal üçün BMW elektronik ustası demişkən, işləyən zamanı hər hansısa bir musiqini dinləyib özünüzü tam real hazırlıqlı bilirsinizmi? Bilmək, yəni, elə çox musiqiyə qulaq asan, görürəm. Deyil, siz İnsan olsun, musiqi duyumu olmalı, çox maraqlı insansınız siz. Əlbəttə ki, var. Və bir də onu qeyd edeyim ki, Vüsal Usta BMW festivalına qatılıb bugün. Biz hal-hazırda Gürcüstandayıq, Tiflis şəhərindəyik. Bu maşını sürməyənə qədər nəsə mənim təəssüratlarım demək olar ki, sıfır idi. Artıq, yəni, bugündən sonra mən Simorkanın, BMW-nin Simorka modelini çox sevdim. Görün, nə boyda mühərrikdir? BMW N62 motordur, ən uğurlu motorlardan biridir. 8 silindirli mühərrikdir. Motor həcmi isə? 4-4. 4-4! Bir sürət, bir forsaj. Demək olar? Bəli. Eşqası ki, buradadır. Açılı buradan yağ gedir. Buna nə qədər yağ gedir? Harbisa top silindir yağ gedir.